Salam dəyərli izləyicilər, ölkədə baş verən ən son hadisədən anında xəbərdar olmaq üçün günün yeni xəbəri rəsmi YouTube kanalına abunə olmaqla xəbərdar olun. Azərbaycan Dövlət Pedagoji Universitetinin dekanı Araz Fərəcov vəfat edib. Nes24 Az Qafqaz İnfoya istinadən xəbər verir ki, bu haqda universitet məlumat yayıb. Riyaziyyat Fakültəsinin dekanı Dosent Araz Fərəcov bugün Binəqədi qəbiristanlığında dəfn olunacaq.